Azərbaycan şəxsiyyətinə salam. Etiraf edeyim ki, bu real intervyunu müharibə qutarandan gözləyirdim. Səbəb çox sadədir. Bu dəfə real intervyuda elə şəxslər var ki, onlar müharibənin ilk günündən bu günə qədər müharibədə deməzdim, amma hər halda döyüşə hər an hazırdılar. Söhbət xüsusi təyinatlardan gedir. Söhbət əsil xüsusi təyinatlardan gedir. Məhz onlar hal-hazırda xidmətdə olduqlarına görə nə adlarını, familiyalarını deyəcəm, nə də ki, üzlərini göstəririk. Sadəcə olaraq, adi, qalib, döyüşçü kimi onlara müraciət edəcəm və bugün real intervyuda xüsusi təyinatlarla qalibiyyətimizdən, 44 günlük müharibədən danışmağa niyyətim var. Qonaqlarımız xüsusi təyinatlardır. Sadəcə olaraq, xüsusi təyinatlar, qalib xüsusi təyinatlar. Hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Çox sağ olun. Və ən birincisi, bizə qalibiyyəti yaşatdığınıza görə minnətdarım. Necəsiz, vəziyyətiniz necədir? Çox sağ olun. Biz çox sağ olun. Təşəkkürümüz edirik ki, bizi stüdyomuzə dəvət etmişik. İndi biz həmin bu qəhrəmanlıq yollarımızda biz söhbət atacaq. Etiraf eləmək lazımdır ki, müharibədə bir sıra elementlər var idi ki, onlar hamımızın dilində idi. Bu xüsusi təyinatlardır, dronlardır, artilleriyadır. Və həmişə xüsusi təyinatlar ən birinci səslənirdi. Əslində qalsa, xüsusi təyinatlı kimdir? Xüsusi təyinatlını adi əskərlərdən, istəyir pulemiyotçudan, istəyir tankçıdan, fərq eləməz. Artilleriyaçıdan nə fərqləndirir? Xüsusi özəllikləri nədir onun? Bildirmək istəyirəm ki, xüsusi təyinatlı qüvvələrin mənsubu vətəninə, millətinə, dövlətinə, qəlbən, təmənnasız bağlı olan, yüksək vətənpərvər ruhunda tərbiyə edilən, qarşıya qoyulmuş tapşırığı sözsüz yerinə yetirən bir döyüşçüdür. Xüsusi təyinatlı qüvvələrin mənsubu, yəni xüsusi təyinatlılarda xidmət edən hərbi qulluqçuların, digər qoşunlarda xidmət edən hərbi qulluqçulardan fərqi, ekstremal ərazi, iqlim, kəraitində, tapşırıqları uğurla icra edə bilmə bacarığı, döyüşkənliyi, peşəkarlığı, savadı, əzmkarlığı ilə fərqlənən istər döyüş meydanında, istərsə də adi həyatda öz yoldaşlarına sadiq olan bir döyüşçüdür. Və bir məqamı da dəqiqləşdirmək istəyirəm. Sizinlə söhbət nədən gedir? Xüsusi təyinatlar ətrafında çox böyük əfsanələr var biz mülkilərin arasında. Amma məhz döyüş əməliyyatı zamanı xüsusi təyinatlar hansı özəlliyə sahibdir? Xüsusi təyinatlılar istənilən relif və hava şəraitində ölkənin və regionu istənilən nöqtəsində verilmiş tapşırığı yerinə yetirə bilən, yüksək mobillik və döyüşkənlik qabiliyyətinə malik olan bölmələrin hərbi qulluqçulardırlar. Onlar döyüşdə öz çevikçilikləri, gizli fəaliyyət göstərmələri, peşəkarlıqları və qorxmazlıqları ilə seçilirlər. Onların açdığı hər bir atəş məhv edilmiş bir düşmən əsgəri deməkdir. Xüsusi təyinatlıların döyüşdəki əsas prinsiplərindən biri görünmədən görmək, ölmədən öldürməkdir. Onlar düşməni gözləmədiyi yerdə peyda olur, onlara sərsidici və ağır zərbələr vurur və görünmədən də yox olurlar. Düşmən əsgəri Azərbaycan xüsusi təyinatlısı ilə qarşılaşmaq istəmir, arzulamır. Çünki düşmən üçün bu qarşılaşmanın ölümlə nəticələnməsi labiddir, məğlub ediləcəyi qaçınılmazdır. Xüsusi təyinatlılar həm silahla, həm silahsız döyüşməyi bacaran, müxtəlif çətin vəziyyətlərdə anı qərar verə bilən, hətta tək qaldığı təqdirdə belə müstəqil fəaliyyət göstərib hədəfə, məqsədə doğru irəliləyən, düşmənə qalib gələ bilən döyüşçülərdir. Xüsusi təyinatlı tapşırıq almışsa, nəyin bahasına olursa olsun, mütləq yerinə yetirməlidir. Komandir, bir məqam var mənə xüsusi maraqlıdır. Xüsusi təyinatlı deyəndə insanda, hətta biz mülkülərdə belə xüsusi bir güvən, qürur hissi yaranır avtomatik olaraq və belə fikir yaranır ki, xüsusi təyinatlı fərq eləməz. Hansı döyüşə girirsə girsin, mütləq həmin döyüşdə qələbə qazanacaq. Bu şəksizdir. Bu fikirlər əslində qalsa reallığa nə dərəcədə uyğun oldu bu müharibədə? Bilirsiniz ki, bəli, bunu hər birimiz bildik ki, bizim millətimiz insanlıq tarixində ən qədim, döyüşkən və ən şərəfli bir millətdir. Bunu hər birimiz bildik. Tariximizin ulu əcdadlarımızın qəhrəmanlıqları ilə doludur. Bu müsilsiz qəhrəmanlıqlar tək mənbə isə şübhəsiz ki, sahib olduğumuz imandır. İmansız bir qəlbdə vətən, millət sevgisi ola bilməz. Bu torpaqlar onların bizə müqəddəs bir əmanətidir. Bu əmanətə sahib çıxmaq bizim hər birimizin şərəf ordumuzdur. Bugün xüsusi təyinatlı qüvvələrin sıralarında xidmət edən hərbi qulluqçular bugünə qədər yüzlərlə döyüş əməliyyatlarını icra edirlər və hər bir icra olunan əməliyyatlar zəfərlə başa çatıb. Bu əməliyyatların zəfərlə başa çatması xüsusi təyinatlı qüvvələrin mənsubunlarının
peşəkarlığı, çevik, cəsarətli və yüksək psixoloji hazıra malik olmalardır. Digər tərəfdən isə, öndə xüsusi təyinatlı qüvvələr komandanı olmaqla bizi hazırlayan peşəkar səviyyə gətirib çıxaran komandirlərimiz və rəis heyətinin yorulmadan bizə sərf etdikləri əməklərin nəticəsidir. Mən indi ən maraqlı bir məqamlardan birinə keçmək istəyirəm. Söhbət məhz müharibədən gedir. Bu müharibə Azərbaycanın ən şanlı səhifəsidir ki, onu siz yazdınız. Və bu döyüşlər, 44 gün ərzində gedən döyüşlərdə çox hadisələr baş verdi. Mən istəyərdim ki, bu döyüşləri xatırlayaq. Xüsusi təyinatlılar birinci günündən 44-cü gününə qədər döyüşdü. Və təbii ki, sizdən artıq bu döyüşləri bilən inanmıram ki, bir başqa bir şəxs olsun. Bu döyüşləri necə xatırlayırsınız? Hər bir millətin tarixində bir çox əlamətlər tarixi hadisələr olur. Azərbaycan xalqının tarixində də dönüş nəticəsi hesab olunan belə hadisələrdən biri vətən müharibəsidir. Bugün millətimiz 30 ilə yaxındır ki, işğal altında olan torpaqlarımızın azad olunmasını, tarixi ədalətin və ölkəmizin ərazi bütövlüyünün bərpa edilməsini qürurla, sevinclə qeyd edir. Təbii ki, bu müharibədə də Azərbaycanın bir çox qəhrəman oğulları, şəhid və yaralı oldu. İtkilər verdik. Çətin döyüşlərdən və sınaqlardan çıxdıq. Lakin bütün bunlarla yanaşı, vətən müharibəsində qazanılmış qələbəmiz Azərbaycan xalqının tarixinə qəhrəmanlıq səlnaməsi kimi qeyd olundu. Xüsusi təyinatlı qüvvələr mənsubları vətən müharibəsində Füzuli, Cəbrayıl, Hadrut, Qubadlı, Laçın, Kəlbəcər, Xocavənd və Şüşə yaşayış məntəqələrinin mənfur düşmandan azad edilməsi uğrunda gedən döyüşlərdə yüksək peşəkarlıqla döyüşərək misilsiz qəhrəmanlıq nümunələri göstərməklə yanaşı, həm də Azərbaycan xalqının döyüşçü ruhunun əsrlər boyu nəinki öldüyünü, əksinə nəsildən nəsilə ötürülərək yaşadığını bir daha bütün dünyaya sübut etdilər. Bəzi ölkələr nə qədər çalışsalar da, bu ruhu bizdə öldürə bilmədi. Biz haqq yolunda savaşa girmişdik. Hər kəs başa düşürdü. 30 ilə yaxın bir müddətdə düşmən tapdağında olan torpaqlarımızı azad edəcək. Bu, bizə yüksək döyüş ruhu verirdi. Biz bir xüsusi təyinatlı qüvvələr ailəsi olaraq and içmişdik ki, son damla qanımıza qədər savaşacağı və bu şərəfli yolda düşmənə qan qusturacağı. Bunu da qeyd edim ki, bu son deyil. Biz xüsusi təyinatlılar əldə silah, Cənab Ali Başkomandanın əmrini gözləyirik. Bu döyüşlərdə çox hadisələr baş verib və o hadisələrin şahidi sizsiniz. Biz mülkilər bir qayda olaraq yalnız kimdənsə, nələrisə eşidirik və bilirəm ki, xüsusi təyinatlıların göstərdiyi qəhrəmanlıq nümunələri hər döyüşdə olub. Bu şəksizdir. Elə ona görə də həmin o qəhrəmanlıq elementlərini mən istəyərdim. Qayıdaq və həmin o məqamları yada salaq. Bəli, bu qəhrəmanlıq məqamlarından biz saatlarla burada söhbət aça bilərik. Amma mən bir neçə qəhrəmanlıq nümunələrini sizin nəzərinizə çatdırıram. Vətən müharibəsi dövründə xüsusi təyinatlı qüvvələrin qəhrəman mənsublarından Kapitan Adil İskəndərli, Gizir Süphən Cəbrayılovu, Kapitan İsmail Səmədovu, Leytenant Bəxtiyar İsmailovu və digərlərinin nümunə göstərmək olar. Onların hər biri Azərbaycan tarixinə adlarını qızıl hərflərlə yazdıran qəhrəman xüsusi təyinatlılardır. Onlar əməlləri ilə bizlərə qürur, gələcək nəsillərə isə nümunədirlər. Əlavə olaraq, silahdaşlarımızın döyüşlər zamanı qəhrəmanlıqlarından birini diqqətə çatdırmaq istəyərdim. Cəbrayıl istiqamətində gedən döyüşlərdə döyüşçü yoldaşımız, soyadım mən burada onu çəkməyəcəm, düşmənin hərbi avtomobil kolonunu erməni forması geyinərək, özünü erməninin hərbi qulluqçu kimi təqdim edərək, kolonu bizim bölmələrimizin pusqu mövqeyinə, gözlədiyimiz istiqamətə yönləndirmişdi. Yoldaşımız hərbi avtomobil kolonunun başçısı ilə erməni dilə danışdı və onların gedəcəkləri istiqamətdə, təbii ki, bu yamsılamadır, gedəcəkləri istiqamətdə Azərbaycan ordusunun əskərlərini olduğunu dedi. Onlar əvvəlcədən tərtiblənmiş pusqu qruplarımızın ölüm bölgəsinə gəldilər. Nəticədə Cəbrayıl şəhərində yerləşən düşmənin 9-cu motosikl alayına dəstək üçün gələn 10-12 avtomobildən ibarət texnika, 90 nəfərdən artıq canlı qüvvə məhv edildi. Sonradan baxdıqda məhv edilmiş əskərlərin geyindiyi forma və təhsildən bəlli oldu ki, bunlar İravar şəhərində yerləşən 22-ci xüsusi təyinatlı hərbi hissənin hərbi qulluqçuları imiş. Deməli, məhz Müdafiə Nazirliyinin yaydığı o 22-ci xüsusi təyinatlıları məhv əməliyyatı belə baş verib.
Bu sirlerden birinin üstü açıldı. Böyle bir deyim de var xalq arasında. Deyir, düşmanı məhv etmək için düşmanın dilini öğrenmek için. Onları bəs öz silahlarıyla, öz dillerinden istifadə ederek biz onları diğer öz bölmelerimizin yerleşik istiqamətə yönlendik ve biz onları məhv etdik. Deməli, erməni dilini bu kadar səlis bilirsiniz ki, hətta erməni de başa düşmüyüb ki, onunla danışanlar kimdir orada. Bəli. Əhsən. Bilirəm, sayını bilmirəm, ama herhalde bilirəm ki, bütün döyüşlərdə olmuşsunuz, yadınızda kalan məqamlardan, qəhrəmanlıq məqamlarından. Deməli, Hadrutdan Füzuli yaşayış məntəqəsinə, məsd məntəqəsi istiqamətində meşəli çolluqlarda hərəkət edirdi. Hərbi qulluqçularımızdan bir neçəsi də mülki geyimdə tərkibimizə hərəkət edirdilər. Hərəkət etdiyimiz istiqamətdə düşmənin bir bölüyə qədər qüvvəsini aşkar etdi. Mülki geyimdə olan silahdaşlarımızdan biri onlarla ermənicə danışmağa başladı. Biz isə fürsətdən istifadə edib səssizcə düşmənə əl qumbarası məsafəsinə qədər, yəni 30-40 metr məsafəyə qədər yaxınlaşdı. Gizli şəkildə döyüş düzlüşünə açıldıq və ani hücumla düşməni məhv etdi. Düşmən qüvvələrinin geriyə qalan hissəsi qaçmağa cəhd eləsə belə bizim hazır vəziyyətdə mövqelərdə yerləşən snayperçilərimiz tərəfindən həmin qaçan şəxsiyyət məhv edildi. Başqa bir element. Mənə hər dəfə xüsusi təyinatlar danışanda mən mümkün qədər çox olan qəhrəmanlıqlarını eşitmək istəyirəm. Bu real döyüşlərdə daha nə yadınızda qalıb? Füzuli Hadrut istiqamətində daha bir gedən döyüş məqamından danışım sizə. Füzuli Hadrut istiqamətində gedən döyüşlər zamanı bölmələrimizdən biri hərəkətdə olarkən düşmənin pusqusuna məruz qalır. Şəxsi heyət ani şok ateşi ilə qarşılıq verərək müdafiə üçün tərtiblənir. Bu zaman belə deyim də, bizim döyüşçü yoldaşlarımızdan biri öz qrupu ilə düşmənə bilavasitə təmasa girərək digər şəxsi heyətin manevr etməsi üçün və əlverişli mövqeyə çəkilməsi üçün şərait yaradır. Qruplar manevr etdikdən sonra həmin bizim döyüşçü yoldaşımız rəhbərlik etdiyi qrupla bir yerdə manevr edərək əlverişli mövqeyə çəkilir və həmin qrupa əlverişli mövqeyə çəkilmək üzrə əmr verir. Qrupun əlverişli mövqelərə çəkilməsinə şərait yaratmaq üçün döyüşçü yoldaşımız öz şəxsiyyəti ilə əlverişli mövqelərə çıxana dək sadəcə çox üstün olan düşmənə ateşlə manevrin nəticəsində qarşılıq verərək düşməni geri çəkir. Bu qeyri-bərabər döyüşdə həmin döyüşçü yoldaşımız və onun heyətindən bir neçə nəfər döyüşçü yoldaşlarımız şəhid olur. Onlar şəhid olacaqlarını bilsələr də geri addım atmayaraq öz döyüşçü yoldaşlarının düşmən ateşinin altından çıxmasına nail ola bilirlər. Çətinlik 100% hər zaman var və olacaqdır. Amma xüsus təyinatlar məsələ ona görə də xüsus təyinatlıdır ki, hər bir çətinliyə sinə gəlsin. Döyüşlər vaxtı hansı çətinliklər var idi? Bəli, çətinlik, təbii ki, mən desəm ki, bir çətinlik xeyir, bu biraz yanlışlıq olar. Biz bəli, müharibədə çətinlik olacağını bilirdik. Bu çətinliyə isə bizim uğurla qalib gəlməmizin isə əsas səbəbi isə demək olar ki, 24 saat döyüş hazırlığımız, yüksək peşəkar təlimlərimin keçməsi səbəbi idi ki, biz özümüzə əmin idik ki, bütün çətinlikləri və məhdudiyyətləri tab gətirərək, nə olursa olsun bizə verilmiş döyüş tapşırığını zəfərlə icra edəcək. Düşmən arxasında olduğumuz zaman düşmənin zirehli texnikaları və iri çaplı silahlarına qarşı əslində isə taktiki normativlərə uyğun gəlməyən Azərbaycan xüsusi təyinatlarının spesifik özünə məxsus döyüş taktikasından istifadə edərək üstünlüyü ələ keçirdik. Bəli. Bu isə təbii ki, hücumun inkişafına, sürətinə təsir edirdi. Hətta bəzi hallarda düşmən taktikalarını və zirehli texnikalarını kustar üsulu ilə hazırladığımız vasitələrlə, məsələn, misal üçün mən Molotov kokteylini nümunə göstərə bilərəm, sıradan çıxarır və yaxud da ki, onları tamamilə məhv edirdik. Maraqlıdır, həqiqətən. Və ən əsas məqamlardan biri Şuşa şəhəri. Şuşa şəhərində xüsusi təyinatlar tarix, dastan, əfsanə və hərb elmini yenidən yazdı. Bu istiqamətdə mənə maraqlıdır. Məhz Şuşa ilə bağlı olan xüsusi təyinatların xidməti, döyüşü, ümumiyyətlə Şuşa ilə bağlı döyüşlər maraqlıdır mənə. Biraz çox büyük bir, geniş bir mövzudur. Mən çalış yazam ki, öz fikrimi ifadə edeyim və tamaşa sıramıza nəzərinizə çatdırım. Sualınıza cavab verməmişdən öncə qeyd etmək istəyirəm ki, xüsusi təyinatlı qüvvələr təkcə Şuşa uğrunda deyil, Füzuli, Cəbrayıl, Xocavənd, Qubadlı, Kəlbəcər, Hadrut, Laçın və ən sonunda isə Şuşa yaşayış məntəqələrinin düşməndən azad edilməsində müstəsna rol oynayır. Bizim döyüşlərimiz ağırlığına görə qeyd etsək, daha çox Cəbrayılda,
Hadrutur ətrafında, sonra isə Şuşada olub. Biz bütün istiqamətlərdə düşmənə öz gücümüzü göstərdik. Və hər zamanda göstərməyə biz daim hazırıq. Bildiyiniz kimi Şuşa Qarabağın gözü olmaqla yanaşı, xalqımız üçün həmişə müqəddəs bir məkan olub. Tarixən Şuşa qalası almaz hesab edilmiş. Şuşanı ələ keçirmək, Şuşa qalasını fəth etmək çox sərkərdələrin əl çatmaq arzusu olub. Bugün qürur verici hissi ilə qeyd edirəm ki, xüsusi təyinatlar Şuşanı mənfur düşməndən azad etdik. Və millətimizin bir daha həmin müqəddəs pak torpağa ayaq basmasına şərait yaratdılar. Biz hələ müharibə başlamamızdan xeyli əvvəl arzu edirdik ki, nə vaxtsa Şuşanı düşməndən azad edəcəyik. Bu döyüşə başlamaq üçün Cənab Ali Başkomandanın əmr alacaq. Nəhayət həmin o müqəddəs an tarixə qovuşub. Təbii ki, Şuşanın alınması uğrunda aparılan döyüşlər çətin idi. Biz bunu əvvəldən də təsəvvür edirdik və bilirdik. Bu həm şəhərin yerləşdiyi təbii coğrafi məkanla, həm də şəhər uğrunda aparılan döyüşün ağırlığı ilə bağlı idi. Lakin bir an düşünəndə ki, Şuşa kimi müqəddəs şəhərimiz düşmən tapdağından azad olunması bizi xüsusi təyinatlara həval olunub. Bu bizlərdə iki qat göz verirdi. Şuşa şəhəri ətrafında gedən döyüşlər zamanı əlverişi hakim yüksəkliklərdə xeyli sayda düşmənin canlı qüvvəsinin olmasını aşkar etdik. Qüvvə və ərazi baxımından düşmən bizdən üstün idi. Önümüzdən müdafiə olunan düşmən qüvvələri tərəfimizdən məhv edilsə də, keçid marşrutu sağ və sol yüksəkliklərdən düşmən atəşi altında qalırdı. Ancaq buna baxmayaraq, komandirin vaxtında və düzgün qərar qəbul etməyi nəticəsində atəş bölmələrimizi əlverişli mövqelərdə yerləşdirdik. Komandirin atəşi düzgün yönləndirməsi nəticəsində şəxsi heyət bir neçə istiqamətdən şəhərə daxil oldu. Havanın sıx dumanlı olması görmə məsafəsini kəsin şəkildə azaltmışdı. Bölmələrimizin gizlicə düşmən mövqelərinin arasında sızaraq düşmən müdafiəsinin dərinliyinə keçdi. Hər şey planladığımız kimi oldu. Onlar əsas istiqaməti, əsas diqqəti önlərində olan bölmələrimizə cəmləşdirmişdi. Onlar bizi arxalarında 30-25 metr məsafədə olanda hiss etdilər. Hətta bizi özlərinki hesab edərək erməni dilində bizi köməyə çağırdılar. Biz isə qarşılığında onlara erməni dillərində onlara köməyə gəldiyimizi etiraf etdik. Yaxınlaşaraq atəş açmaq üçün daha da əlverişli mövqeyə çatdıq. Atəşlə düşməni məhv etdik. Düşmən şəhərə əldən verməməsi üçün müqavimət göstərdi, təbii ki. Bir neçə istiqamətdən eyni vaxtı əks həmlələr edirdi. Düşmənin iki əks həmləsi zamanı zirehli texnikalarını vurmağa yetərli vasitələrimiz və imkanımız olmadığı üçün müdafiəni yarıb düşmən irəliyə keçdi. Amma canlı qüvvəsini durdurduq, məhv etdik. Sonra isə tək-tək onların zirehli texnikalarını ovladıq. Şəhər döyüşlərinin ikinci günündə düşmənin tanklarla gücləndirilmiş bir tabora qədər qüvvəsi Laçın-Şuşa yolu ilə şəhərə əks hücuma keçdi. Düşmənin Şuşa şəhərində yerləşən hərbi hissələrdən ələ keçirdiyimiz tank əleyhinə vasitələr və kurslar üsulu ilə düzəltdiyimiz molotov koktelinə istifadə etməklə düşmənin tanklarını, zirehli texnikalarını məhv etdik və döyüşün elədik. Təbii ki, qazandıq. Nəticədə düşmənin üst tankını molotov koktili ilə 4 ədəd piyadaların döyüş maşınını, mühərik hissəsini sıradan çıxartdıq. Bir çox zirehli texnikalarını isə əl qumbaraları ilə məhv etdik. Xankəndi Şuşa yolu ilə əks həmləyə keçən 5 tank, 3 BDM, 2 UAZ markalı avtomobillərdən ibarət düşmən kolonunu isə tamamilə məhv etdik. Şuşada komandanlıq tərəfindən qarşımıza mühüm bir vəzifə qoyulmuşdu. Dıdır düz istiqamətində əvvəlcədən təyin edilmiş bir neçə qrup xüsusi tapşırıqla düşmən və ərazi haqqında lazımi məlumatların dəqiqləşdirilməsi və artilleriya atəşlərinin yönləndirilməsi üçün gecə ilə Şuşaya qalxaraq qayalıqlarda tərpilənmişdilər. Qayalıqlara dırmaşan bölmələrimizdən biri bizim qoşunların hərəkətinə mane olacaq. Düşmənin atəş nöqtəsindən birini qaylaqlar arasında aşkar edir və onları susturucu və soyuq silahlarla istifadə etməklə məhv etdilər. Daha sonra digər bölmələrlə birlikdə
tapşırığı uğurla icra ederek əsas qüvvələrimizin hücumuna əlviyyə şərait yarattılar. Şuşa alındı. Şuşa bizimdir. Və məhz Şuşanın müqabilində biz artıq qələbəni tam bayram edə bildik. Və bu müharibə eyni zamanda gənclərin müharibəsidir. Etiraf eləmək lazım ki, daha çox gənclər orada özünü çox gözəl göstərdi. Bizim kimi yaşlılara ehtiyac qalmadı orada. Və mənə amma hər halda maraqlıdır ki, siz də gəncsiniz. Amma hər halda siz artıq müharibə nöqtəyi nəzərindən baxanda veteran yaşlı sayılırsınız. Bununla belə sizin yaşlılarınız, sizdən sonra gələn gənclərə qalib xüsusi təyinatlar nə demək istəyir? Əsrlər boyu dövlətimiz, millətimiz hegemon dövlətlərin imperiyalarını, işğallarını məruz qalmışdır. Ancaq biz bütün bunlara baxmayaraq yenə də dövlətçiliyimizi, milli məsuliyyətimizi, adət-ənənələrimizi qoruyub saxlamışıq. Mən bütün gənclərə üstüb deyirəm ki, peşəkar olmalıdırlar. İstənilən sahədə işləyən gənclər çalışmalıdırlar ki, öz peşəkarlığını artırsınlar, öz üzərində işləsinlər. Bugün milli vətənpərvərlik Azərbaycanın hər bir vətəndaşının, hər bir gəncinin həyatının əsas prinsipi olmalıdır. Gəncliyin sağlam ruhlu, savadlı, yüksək mənəvi tərbiyə malik olması dövlət üçün təbii ki, önəmlidir. Cəmiyyətin aparıcı təbəqəsi gənclərdir. Azərbaycan gəncləri mütləq milli ruhda tərbiyə almalıdırlar ki, gələcəkdə dövlət milli maraqlarımızı layiqincə qoruya bilsinlər. Mən buradan xüsusi təyinatlı qüvvələrin şəxsiyyətinin adından bizimlə birlikdə olan Daxili İşlər Nazirliyinin daxili qoşunlarının bir qrup xüsusi təyinatlarına və vətən müharibəsinin son mərhələsində bizə qatılan Naxçıvan Ümumqoşun Ordusunun bir qrup xüsusi təyinatlarına buradan salamlarımı çatdırır. Böyük təşəkkürümü bildirir. Silah qardaşlarımıza göstərdikləri qəhrəmanlıqlara və bizimlə bir yerdə döyüşlüklərinə görə qürur hissi keçdiyimi qeyd etmək istəyirəm. Xüsusi təyinatların işi bitməz, hələ əsas işlərimiz irəlidədir. Hamı bilsin, biz xüsusi təyinatlı qüvvələr daim dövlətimizin milli maraqlarını göz bəbəyi kimi qorumağa hazırıq və cənab prezidentimizin ali baş komandanının əmrini gözləyirik. Mən minnətdaram sizə. Hər tək studiyaya gəldiyinizə görə yox, yenə edirəm, qələbəni bizə yaşatdığımıza görə minnətdarım. Bütün xüsusi təyinatları, ümumiyyətlə orduya sadəcə olaraq imkan düşüb sizinlə danışam, ona görə sizin timsalınıza minnətdarlığımı bildirirəm. Allah can sağlığı versin. Çox sağ olun, uğurlar. Çox sağ olun, minnətdarım. Real intervjuda qonaqlarım xüsusi təyinatlar idi. Bəli, kiməsə bəlkə də elə gələ bilər ki, onlar danışanda nədəsə çətinlik çəkir. Amma bir məqamı heç cürə yaddan çıxarmaq olmaz. Bu şəxslər həmin şəxslərdir ki, bizə qələbəni yaşatdı. Bu şəxslər həmin şəxslərdir ki, Şuşanı, Cəbrayılı, Qubadını fərqləməz bütün əraziləri düşməndən azad etdi. Onların işi danışmaq deyil. O mənim işimdir. Onların işi hətta adi iynə ilə belə bir neçə düşməni məhv eləməkdir və tam əmin ola bilərsiniz ki, onlar bunu çox gözəl bacarırlar. Və bunu da həmin o döyüşlərdə sübut elədilər. Real intervjuda qonaqlarımız əsl xüsusi təyinatlar idi. Salamat qalın, əsas oldu.